Bugün kiber hücumların başında phishing hücumları dayanır ki, ümumi payı 91%-dir. Təəssüf ki, əksər hallarda insanlar phishing hücumlarını ayırt edə bilmir. Məhz banklarda informasiya təhlükəsizliyi təminatını həyata keçirmək məqsədi ilə ölkədə kiber təhlükəsizlik strukturları yaradılacaq. Yeni sistem rəqəmsal sahədə boşluqları müəyyən etməyə imkan verəcək. Banklar öz avadanlıqlarını yenileyirlər. Daha müasir avadanlıq qururlar, daha modern avadanlıq qururlar, yeni proqram təminatları alırlar və o proqram təminatlarının təhlükəsli şəkildə sazlanmasını həyata keçirirlər. Bugün banklarda hazırlanan proqram təminatı, applikasiyalarda kiber təhlükəsizlik tələbləri artıq nəzərə alınmaqdadır. 3 il, 5 il öncə bir növ prioritetliyi aşağıdaydı, bugün prioriteti yüksəkdir. Dünyanın müxtəlif ölkələrində yaşayan vətəndaşlarımız bəzən öz ölkəsinə pul köçürməkdə çətinlik çəkir. Bununla bağlı bank sistemində bir sıra boşluqlar mövcuddur. Azərbaycan Mərkəzi Bankı beynəlxalq təşkilatla bərabər yaranan çətinliyin aradan qaldırılması üçün yeni layihə hazırlayıb. Asiya ölkələri, Afrika, bəzi ölkələr var ki, pul köçürmələrində ciddi problemlər yaşayırlar. Bizim yeni layihəmizin məqsədi də budur. Pul köçürmələrini asanlaşdırmaq və mümkün etmək. Yaxın zamanda bu layihəyə start veriləcək. Yəni, siz sadəcə istədiyiniz məbləği qeyd etməklə qısa müddətə pul köçürməsini həyata keçirə biləcəksiniz. Bu da əlbəttə daha çox bank əməliyyatlarının aparılması deməkdir. Onlayn ödənişlərin artması bank əməliyyatlarının da həcmini artırıb. Cari ildə aparılan bank əməliyyatlarının 69%-i elektron daşıyıcılar vasitəsilə aparılıb ki, bu da ötən illə müqayisədə 7% çoxdur. Banklarda aparılan əməliyyatların sadəcə 75%-i həcm baxımından 40%-i nağdsız hesablaşmaların payına düşür. Hazırda bununla əlaqədar ölkəmizdə standartlar hazırlanır Mərkəz Bankı tərəfindən və eyni zamanda bank sektoru tərəfindən də bu standartlarla əlaqədar təkliflər hazırlanır və bu təkliflər müzakirə edildikdən sonra onların tətbiqinə, geniş tətbiqinə başlanacaq. Bu standartlar bütövlükdə kənar istifadəçilərin müştəri hesablarına və bank hesablarına çıxışın vahid formatlarını müəyyən edəcək. Bu çıxışlar hansı formada olmalıdır, bu bazalardan istifadə hansı şəkildə olmalıdır, kimlər istifadə etməlidir, necə istifadə etməlidir və s. kimi çoxsaylı məsələləri özündə əks etdirən bir standartların olması lazımdır. Bank sektorunda yeni texnologiyaların tətbiq edilməsi ilə bağlı beynəlxalq təcrübə öyrənilir. Müəyyən edilən yeni qaydalar müştərilərin daha təhlükəsiz əməliyyatlar həyata keçirmələrinə dəstək olacaq. Aysim Anastanova, Fərid Ələkbərli, Tələ Səhər.